yaşayış mola belə, gedişat mola belə hökumət şərait yaratsın. Sosial müavinət ala bilməyən bir qrup vətəndaş Bakıda Sosial Müdafiə Fondunun binası qarşısında toplaşıb. Fevralın 27-sində şikayətə gələnlər deyirlər ki, sosial müavinət almaq üçün tələb olunan bütün sənədləri fonda təqdim eləsələr də aylardır ki, get-gələ salınırlar. Biz həmin o sənədləri toparlayırıq bir bəhanəni. Göstərilmiş bir bəhanəni tapırıq, toparlayırıq, ondan sonra yeni bir bəhanə əlavə edib, yeni bir sənəd düzəldilməsini tələb eləyirlər. Yanvar ayı yardımım kəsilib. Yardımdan ötürü orada hara qaldı müraciət eləmişəm, mümkün deyil, vermirlər. Sosial müdafiə fondunda qəbula düşən sakinlər oradan növbəti dəfə ümitsiz çıxıblar. Dediklərinə görə bu dəfə də qəbulda onlara fərqli münasibət göstərən olmayıb. Heç nə, hə, bu belədir, kompüter vurub sizin sənət səhvdi, filandı, filandı. Yenə eyni bəhanələrdən bizi yola saldılar, heç nə. Elə də bir para bizi əsəbləşdirdilər, başımız ağrıdı, ondan da çıxdıq gəldik. Öz aramızda, yəni saat 4-dən o uşaq bu yollardadır, onun bir günahı varmı sizə qurban olur? Bizim hökumətimiz varmı? Bizim millətimiz varmı? Bizim prezidentimiz varmı? Bizə dəstək olan insan varmı? Şikayətlərlə bağlı Sosial Müdafiə Fondundan, həmçinin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən münasibət almaq cəhdlərimiz baş tutmadı. Dövlət Sosial Müdafiə Fondunun ötən ilin noyabrında yaydığı məlumatda deyilir ki, ölkədə 98 mindən çox az təminatlı ailə ünvanlı sosial yardım alıb. Dövlət sosial yardım alanların sayı 28%-ə yaxın azalıb. Rəsmi qurumlar bu azalmanı ölkədə yoxsulluğun səviyyəsinin aşağı düşməsi ilə izah edirlər. Rəsmi rəqəmlərə görə hazırda yoxsulluq həddi 5%-dir. İqtisadçı ekspertlər isə bu rəqəmlərin reallığı əks etdirmədiyini, xüsusən də 2015-ci il devalvasiyasından sonra ölkədə yoxsulluğun səviyyəsinin daha da yüksəldiyini deyirlər.